Salam hörmətli tamaşaçılar. Dünyaya Baxış proqramının həftə sonu buraxılışında sizləri xoş gördük. Amerikanın Səsinin televiziya studiyasında Əzizə Göysadədir. Amnesty International təşkilatının bildirdiyinə görə dünyanın ən populyar mesaj aplikasiyaları istifadəçilərin təhlükəsizliyi və məxfiliyini adekvat şəkildə qoruya bilmir. Skype və Snapchat kifayət qədər şifrələmə təmin etmədikləri üçün tənqid edilən böyük şirkətlər arasındadır. Amnesty International 11 ən populyar mesajlaşma aplikasiyalarını araşdırıb və aralarında təhlükəsizlik baxımından böyük fərqlərin olduğunu aşkar edib. Facebook, Messenger və WhatsApp ən təhlükəsiz aplikasiyalardır və hər biri mövcud 100-dən 73 bal alır. Məsələn, WhatsApp çox güclü şifrələnmədən istifadə edir. Aplikasiyada insanlara hansı şifrələnmədən istifadə olunduğu və insanların informasiyalarının necə qorunduğu bildirilir. WhatsApp-dan fərqli olaraq isə Microsoft-a məxsus Skype və Snapchat bu məsələdə xeyli zəifdir. Snapchat Amnesty-nin nəticələrini qarşı çıxır və məxfilik və təhlükəsizliyin təməl dəyərlər olduğunu bildirir. Microsoft Amerikanın Səsinə verdiyi bəyanatda Skype şifrələmədən istifadə edir və bir sıra digər texniki təhlükəsizlik tədbirləri görür. Biz insanların məxfiliyini hüquqi yollar və güclü siyasət vasitəsilə qoruyuruq və dövlət tərəfindən onların məlumatları ilə bağlı çağırış gəldiyində insanları bundan xəbərdar edirik, deyilir. Amnesty-nin dediyinə görə məsələ təkcə məxfilik deyil. Bütün dünyada korrupsiya, hökumətin səlahiyyətlərindən sui-istifadə etməsi kimi məsələlərin üstünü açmaq istəyən jurnalistlər var. Ölkələrində təzyiqlərə müqavimət göstərməyə çalışan fəallar var və onlar hökumətləri tərəfindən aktiv olaraq təqib olunurlar. Bu hökumətlər onların işini pozmaq və ya onları məhkəməyə cəlb edib və hətta həbs etmək üçün onlar barədə məlumat toplamağa çalışır. Gedərək maşın və məişət texnikası kimi daha da çox əşya internetə bağlanır və bu əşyaların internet adlanır. Əşyaların interneti ilə artıq hər yerdə sensorlar olacaq. Evlərimiz, şəhərlərimizdə 10, hətta 100 milyonlarla sensor olacaq. Bu sensorlar vasitəsilə isə biz hər zaman dinlənəcəyik, barəmizdə məlumat toplanacaq. Amnesty-nin sıralamasında sonuncu yerdə Çinin Tencent şirkəti gəlir. Bu şirkət WeChat və QQ aplikasiyalarının sahibidir. O 100-dən 0 xal alıb. Təhqiqatçılar Boston yaxınlığındakı Rivera şəhərindəki bir mənzildə yoxlanış keçirərək Bitkiləri dərmanlamaq, onlara nəzarət etmək və yığmaq fermerlər üçün ağır əmək və vaxt tələb edən işlərdir. İndi tədqiqatçılar radio tezliklə tanıma sensorundan istifadə edərək bu işləri görə biləcək robot inkişaf etdirirlər. Bu robotlar fermerlərə pula qənaət etmələrinə yardım edəcək. Kamera və radio tezlik sensorları ilə təchiz olmuş bu robot üzüm bağından keçir. O, üzüm tənəkələrinin dərmanlanması missiyasının sınağını həyata keçirir. İdabot adlı prototip Idaho'nun Nampa şəhərində yerləşən Northwest Nazarene Universitetinin mühəndis heyəti tərəfindən hazırlanıb. İdabotun içini 1 nömrəli, 3 nömrəli ağacın dərmanlamağa ehtiyacı var deyə proqramlaşdıra bilərsən. Hər ağacda isə radio tezlik tanıma etiketi olacaq. İdabot bu etiketdən siqnalı alıb hansı ağacın yanında olduğunu müəyyən edəcək. 5 nömrəli ağacın yanında olanda 5 nömrəli ağacı, 3 nömrəlinin yanında olanda isə 3 nömrəli ağacı dərmanlayacaq. Layihə liderlərindən Josh Griffin deyir ki, avtonom robot nəzarətçi dronlar kimi digər texnologiyalarla birləşdirilə bilər. Robotda kompüter proqramının prosesindən keçmək üçün üzüm və ya meyvə ağaclarının şəkillərini çəkən çox spektrli kamera var. Burada məsələn işıq nə qədər qırmızı olsa, bu ağacların bir o qədər çox dərmanlanmağa ehtiyacı olduğunu göstərir. Griffin deyir ki, robot fermerlərə əmək haqqında qənaət etməyə yardım edəcək və heç bir fərq qoymadan bütün ağacların dərmanlanmasından daha az kimyəvi iz buraxacaq. Robot avtomatik bir şəkildə insanların müdaxiləsi olmadan bitkiləri dərmanlayır və bunu çox aşağı təzyiqlə və nəticə etibarilə tam dəqiqliklə edir. Tələbə və professorlardan ibarət komanda həmçinin İdaboda inteqrasiya edə biləcək meyvə sayma aplikasiyasını inkişaf etdirir. Bu meyvə məhsulu yığımını dəqiqliklə hesablayacaq görmə sistemidir. Biz 4 kameradan istifadə edəcəyik. Rəng, infraqırmızıya yaxın və stereo kameralar kimi bunlar İdabot bağda gəzdiyi vaxt ağacların şəklini çəkəcək. Daha sonra biz bu şəkillərdən istifadə edərək hər ağacdakı meyvələri saymaq üçün kompüter proqramı hazırlayacağıq. Idaho'nun Caldwell şəhərində bostanı olan Michael Williams kimi fermerlər bu robotu sınaqdan keçirməyi səbirsizliklə gözləyir. Meyvələrimizi saya bilən bu avadanlıq məni həyəcanlandırır. Biz meyvəmizi aylar öncədən sata bilsək, müştərilərimizə daha yaxşı qiymət təklif edə bilərik. Bəzən biz meyvəmizin 20%-ni belə sata bilərik.
Griffinin təxmininə görə radio tezliklə tanıma texnologiyasından istifadə edən İdabot robotları nisbətən ucuz olacaq. Biz onun kifayət qədər əlverişli, məsələn, pick-up qiymətinə olacağını gözləyirik. Tədqiqatçılar isə hesab edir ki, fermerlərin çoxfunksiyalı bu robotdan istifadə etməklə qənaət edəcəkləri pul qədər istehlakçılar üçün də meyvələrin aşağı qiymətləri faydalı olacaq. Dünyaya Baxış proqramının həftə sonu buraxılışında bu qədər. Mən Əzzə Göyüşzadə, Amerikanın Səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Gələn görüşədək.